Bildiyiniz kimi Azərbaycanda özünüz iştirak edirsiniz hazırda. Növbədən kənar parlament seçkilərinə təbliğat təşkilat mərhələsidir. Ümumiyyətlə, hazırda ölkədə təbliğat təşkilatının aparılması üçün hər hansı bir əngəllər var mı? Rəsmi olaraq yanvar ayının 17-sindən təbliğat və təşkilat kampaniyası başladı. Təbii ki, ildən ilə parlament seçkilərinin təbliğatın və təşkilatının hakimiyyət tərəfindən qarşısı alınır və bir növ sanki fərqli fikri, haqqı deyən insanların səsinin toplumun eşitməməsi üçün bütün güclə çalışırlar. Öncə onu deyim ki, efir vaxtı yoxdur. Artıq ikinci dönəm parlament seçkilərindəki namizədlər efir vaxtını istifadə edə bilmirlər. Və artıq 2015 və indi 2020-də də tətbiq etdilər. Yalnız iki yerdə Mərkəzi Seçki Komissiyası namizədlərin seçicilərlə görüş üçün yer ayırıb. Biri açıq havada, biri qapalı məkanda görüş. Mən təbii ki, həmən vaxtda açıqlama verdim öz rəsmi səhifəmdə, mətbuatda mən bilən yaydı. Biz MSK-nın bu qərarına tabi olmadıq və küçə-bə-küçə, məhlə-məhlə seçicilərlə görüşürük və açıqlamam da buydu ki, seçici 5 kilometr, 3 kilometr ərazini qət edib gəlib mənlə görüşməməlidir. Mən gedib seçicinin ayağında seçicilə görüşməliyim. Bizim dairədə mən deyə bilərəm ki, 17-ci kampaniya başladı və ilk posterləri bir vuran biz olduq. Çox təəssüf ki, hakimiyyətin budakı namizədi və 15 ildir burada millət vəkili olub və özüm buraxıb və təzdən namizəd olan Hüseyin Balamir Ələmov bizim posterləri cırdı və biz dairə seçki komissiyasına müraciət elədik. Dairə seçki komissiyası çox təəssüf ki, bizi qane edən qərar vermədi və biz Mərkəzi Seçki Komissiyasına artıq müraciət eləmişik dairə seçki komissiyasının qərarını ləğv üçün və biz orada göstərmişik ki, həm inzibati məcəlləyə görə, həm də cinayət məcəlləsinə görə Hüseyin Balamir Ələmov məsuliyyətə cəlb edilir. Bizim əlimizə video fakt var. Biz təxminən gecə 1-ə 15 dəqiqə işləmiş bizim komanda posterlər vurulur lövhəyə. Heç kəsin posteri yoxdur. 17-si axşam 17:00-da ərazidə olurlar. 22 saylı məntəqədə baxırlar ki, bizim posteri çırılıb və həmən posterin yerinə Hüseyin Balamir Ələmovun posteri vurulub. Və ondan sonra 17 saylı orta məktəbdə 2-3 məntəqə yerləşir. Orada da bizim posterlər çırılıb. Və biz bununla qədər hüquqi cəhətdən Dairə Seçki Komissiyasına, Mərkəzi Seçki Komissiyasına müraciət edirik. Bu bir tərəf, yəni posterlərin cırılması və hakim partiyanın yerdəki nümayəndəsinin inzibati resurslarının istifadə məsələsi də var ki, bizdə hələ ki Hüseyin Bala müəllim bir qapalı görüşdə görüş keçirib, zalda görüş keçirib, baxmayaraq ki, artıq 12 gündür təbliğat təşkilat kampaniyası başlayıb. Çünki mən özüm də Hüseyin Balamir Ələmovu seçdilər ki, mən də axtarıram ki, bir ona bir neçə sualım var. Bilirsəm də biz MSK müraciət edirəm ki, onun ofşor zonlardakı pullarla bağlı. Amma bir sakit formada gəldi Bakı Yön Teatrına görüş keçirdi. Mən araşdırma apardım ki, orada iştirak edən böyük əksəriyyətdir. Demək olar ki, hamısı JEK-lərdə və məktəblərdə çalışan insanlar idi. Sonra bir restoranda görüş keçirib, yenə orada inzibati resurs var. Məktəblərdə, JEK-lərdə, ümumiyyətlə hətta bu dairənin seçici olmayan insanları zalı doldurmaq üçün gətiriblər. Qonşu dairələrdə işləyən insanları bura cəlb ediblər və əlavə mən bir informasiya aldım. 34 saylı seçki dairəsində hakim partiyanın namizədi var, Mixail Zabelni. Onun görüşünü isə bizim ərazidən adamlar aparıblar ki, görüş başçısı. Çünki bunlar 15 ildən çoxdur millət vəkildir, bəziləri 20 ildir millət vəkildir. Öz ərazilərini artıq kimisə apara bilmirlər. Çünki insanlar etiraz edirlər. Bəzi blogerlər və jurnalistlər də video yayıb ki, necə cəmaat artıq namizədlərinə etiraz edirlər. Bu cür özləri üçün arzu olunmaz bir hadisənin yaşanmaması üçün digər rayonlardan, onlardan hesab sormayacaq adamları görüşlərə gətirirlər. İlkin bu qənaətdəyəm namizəd olaraq bizim dairədə hələ ki posterlərimizə təzyiq edilib və inzibati resurslar var. Və bir də ona əlavə edim ki, rəqibim bir Sarayev küçəsində bir xeyir-şər məclisinin təmirinə məşğuldur. Biz onu da araşdırırıq və biz orada bir də reportajı hazırlatdıracaq ki, bu fakt sübut olunacaqsa, çünki bizə oradan seçicilər məlumat verir, bu fakt sübut olunacaqsa bu adamın ümumiyyətlə namizədli ləğv edilməlidir. Bu seçicini ələ almaqdır, hər hansı bir rüşvətlə, pulla və hər hansı bir mükafatlandırma ilə. Ona görə biz bu məsələni də üzərinə düşmüşük, yəni seçicilərlə görüşürük. Çünki bu birinci dəfə deyil, 2015-də bu cür Hüseyin Bala müəllim hər hansı yol örtüklərinin dəyişdirilməsi və hər hansı mərasim zallarının təmiri üçün seçicini aldadıb. Rüstəm bəy, siz ümumiyyətlə Azərbaycan mətbuatını çox aktiv izləyənlərdən birisiniz, sosial şəbəkələrdə çox aktiv izləyirsiniz. Yəqin özünüzə müşahidə etmişsiniz həmin statusları, paylaşımları, xəbərləri. Artıq namizədlərin kütləvi şəkildə öz namizədliklərini geri götürmələri xəbərləri dərc olunur. Buna münasibətiniz? Bizim dairədə də təxminən 4 ya 3 nəfər, mən 4 bilirəm, bəlkə çoxdur, araşdırmalıyıq onu. Namizədliyini geri götürüb və aldığım informasiyalara görə
Çünki kütləvi informasiyada yayılmıb ki, bunlar niyə namizədliyini geri götürüb. Aldığımız məlumatlara görə dairədən bunlar hakim partiyanın xeyrinə namizədliklərini geri götürüblər. Çünki hakim partiya yaxın və Yeni Azərbaycan Partiyasının hansısa qurumlarda üzv olmuş və ya sədr olmuş adamlardır. Bir çox dairələrdə biz eşidirik ki, artıq icra hakimiyyətləri və bir çox qurumlar namizədlərin geri çəkilməsi üçün təzyiq edirlər. Təbii ki, mənim şəxsimə bu təzyiq və ya hansısa bir təklif yoxdur. Çünki hakimiyyət bilir ki, hansısa bir təklifi və ya təzyiqin heç bir əsası və mənası yoxdur. Yalnız bu kimlərə aiddir? Siyasi prosesdə olmayıb, amma seçki prosesinə qatılan və yaxud da ilk dəfə seçki prosesinə qatılan insanlara bu cür təzyiqlər edirlər ki, bəlkə hakim namizədin orada reytingi biraz artıra bilərlər və yaxud da səslər bölünməsi. Bu cür hallar var və demək olar ki, hər bir dairədə bu cür geri çəkilmələr görünür. Kimlərsə bəlkə könüllü çəkilir ki, baxır ki, artıq o, çünki hakimiyyət bir atmosfer yaratmışdı, islahat var, artıq bir rahat seçki keçiriləcək, amma insanlar görür ki, o yoxdur. Çünki xüsusə də 15 ildir saxta seçilmiş millətvəkillərinin yenidən namizəd göstərilməsi bir çox gənclərdə bəlkə ruh düşkünlüyü yaratdır. Amma onunla yanaşı təzyiq nəticəsində geri çəkilən adamlar da var ki, bu haqda da biz sosial mediada və mətbuatda informasiya alırıq.